Herkese salam, YouTube kanalıma xoş gəlmisiniz. Hər birinizi qarlı bir qış səhərindən salamlayıram. Bu dəfəki qar o qədər çox idi ki, mətbəx pəncərəmin qarşısını tamamilə örtmüşdü. Həm mətbəxim qaranlıq idi, həm də pəncərəni aça bilmirdim. Pəncərəni çox tez-tez açıram yemək hazırladığım zaman mətbəxin havasını dəyişmək üçün. Ona görə bu qar mənə imkan vermirdi ki, pəncərəni açım. Uzaqdan nə qədər xoş görünsə də, gözəl görünsə də, bir o qədər çətinlikləri var qarın. Və belə bu səhərim biraz qarla mübarizə ilə başladı. Geyindim əlcəklərimi və başladım pəncərəmin qabağını ən azından pəncərəni aça biləcək qədər təmizləməyə. Ən azından pəncərəni aça biləcək qədər qarı təmizlədim. Daha sonra evdən çıxıram marketə getmək üçün, ancaq bayırdan xəbərim belə yoxdur. Çünki yerimək qeyri-mümkündür, həm qarın əlindən, həm buzun əlindən. Gəldim mağazaya, bir neçə məhsul var idi ki, evdə bitmişdi. Onları əldə etdim və qayıtdım evə. Evə qayıdarkən də bir sifarişim var idi. Yol üstü onu da götürdüm. İndi evdə olan zaman sizinlə də bölüşəcəm. Bu yeni ilin ilk sifarişidir. Belə ki, yaxın zamanda ayaqqabı polkamız sınmışdı və yerinə daha böyük bir məhsul axtarırdıq və Wildberries'dən bunu tapdıq. Əslində qiymətinə görə çox da böyük bir keyfiyyətə malik məhsul gözləmirdim, ancaq gələn məhsul da bizi peşman eləmədi. Belə ki, çox yüngül materialdan hazırlanmış bir məhsuldur və düşünürəm ki, çox funksional bir məhsuldur. Dəhlizdə, balkonda istifadəyə çox yararlıdır. Bizim hal-hazırda istifadədə olan bütün ayaqqabılarımızın hər biri bunun içərisinə yerləşdi və quraşdırılması da çox asan idi. Təxminən 15-20 dəqiqə ərzində biz bunu quraşdırdıq. Satışda 3 növü var idi. 4, 8 və 16 mərtəbəli və biz 8 mərtəbəli olanını götürdük. Və budur nəticə. Çox gözəl oldu, mənim xoşuma gəldi və köhnə ayaqqabı polkasının yerini yaxşıca təmizləyib yenisini yerinə qoyuram. İstifadə olan bütün ayaqqabıların hər biri yerləşdi. Ancaq uzun boğaz çəkmələrin baş hissəsini biraz qatlamaq məcburiyyətində qaldım. Çünki ara məsafə o qədər böyük olmadığı üçün uzun boğaz çəkmələr tam olaraq yerləşmir. Üst hissəyə isə oğlumun kiçik sumkasını əlavə elədim. Havalar çox tez qaraldığı üçün çalışıram ki, videolarımın hər birini gün işığında çəkim. Çünki əks halda videoların keyfiyyəti heç də yaxşı olmur. Və fürsətdən istifadə hava hələ aydınlıqkən belə bir Pavlova şirniyyatı hazırladım. Qısa videolar bölməsində əgər istəsəz tapa bilərsiniz. Və istəyirəm ki, sizinlə paylaşım hansı krem pendirdən və qaymaqdan istifadə etdiyimi. Bu iki məhsulu demək olar illərdir istifadə edirəm. Tortlar üçün də. Əgər yaxşı qaymaq və yaxşı krem pendir axtarışındasınızsa bunlardan istifadə edə bilərsiniz. İndi isə keçirəm Napoleon tortu hazırlamağa. Sabah yoldaşımın ad günüdür və bu tort onun ən sevdiyi tort olduğu üçün hazırlayıram. Qarışdırma qabına 4 stakan un əlavə edirəm. İstifadə etdiyim stakan ölçüsü 200 ml-dir. Onun üzərinə yarım çay qaşığı duz və 200 qram kərə yağı əlavə edib umaçalına gətirirəm. Bu mikser başlığını ilk dəfədir ki, istifadə edirdim və çox gözəl umac əldə etdim. Umacım hazırlanarkən başqa bir qabda 120 ml soyuq südün üzərinə 1 ədəd yumurta sındırıram və qarışdırıb umacın üzərinə əlavə edirəm. Xəmir yoğurmamağa diqqət edirəm. Sadəcə qarışımın hamısını bir araya toparlayıram. Alınan xəmiri paketin içərisinə yerləşdirib soyuducuda təxminən 30-40 dəqiqə gözlədirəm. Vaxt itirmədən keçirəm kremi hazırlamağa. 1 stəkan süd, yarım stəkan şəkər tozu, 1 xörək qaşığı un və 1 paket vanilini qazancaya əlavə edirəm. Şəkər miqdarını istəyə görə 1 stəkana qədər artıra bilərsiniz. Mən çox şəkərli sevmədiyim üçün yarım stəkan əlavə etdim. Qazanı ocağa yerləşdirib hörrə qatılaşana qədər bişiririk. Əgər hörrənin daha da qatı olmasını istəyirsinizsə 2 xörək qaşığı un əlavə edə bilərsiniz. Qaynar hörrənin üzərinə 1 banka qatılaşdırılmış süd əlavə edib qarışdırıram. Tam soyuduqdan sonra 500 qram kərə yağını mikser yardımı ilə ağarana qədər çalıram. Ardından üzərinə soyumuş hörrəni əlavə edib krem halına gələnə qədər mikser yardımı ilə yaxşı-yaxşı çalmağa davam edirəm.
Artıq kremim hazırdır. İndi isə keçirəm xəmirə. Xəmirə əvvəlcə 2 hissəyə, ardından isə hər bir parçanı 8 hissəyə bölərək ümumilikdə 16 ədəd kündə əldə edirəm. Çox az undan istifadə edərək başlayıram kündəmi yaymağa. Diametri təxminən 18-20 sm olana qədər açmağa davam edirəm. Soba listinə yerləşdirib əvvəlcədən isidilmiş 200 dərəcə sobada üzərləri qızarana qədər təxminən 7-8 dəqiqə bişirirəm. Və bu şəkildə çox gözəl Napolyon lavaşları əldə edirəm. Belə olmasının səbəbi odur ki, mən üzərini çəngəl vasitəsilə deşmirəm. İndi isə keçirəm tortumu yığmağa. Mən tortu bu cür qəlibin içərisində yığıram. Çünki tortu hazırladığım zaman üzərindən basıram aşağı enməsi üçün və həmin zaman qırılan qırıntılar ətrafa deyil də tortun içərisində, yəni qəlibin içərisində qalır. O şəkildə tort öz formasını çox gözəl saxlayır. Bu arada istifadə etdiyim krem çox da qatı deyil. Ancaq lavaşlar çox kövrək olduğu üçün kremi lavaşların üzərinə silikon fırça yardımı ilə tətbiq edirəm. Kremin qatı olmamasının səbəbi isə hörrəni hazırlayarkən 2 qaşıq undan yox, 1 qaşıq undan istifadə etməyimdir. Bütün lavaşların hər birini kremləyib üst-üstə yığıram, sadəcə ikisindən başqa. Qalan 2 lavaşı ovuntu halına gətirib tortun üzəri və kənarları üçün istifadə edəcəm. Qalan kremi isə tortun üzərinə və kənarlarına yaydıqdan sonra ovuntular vasitəsilə bəzəyirəm. Və tortum artıq hazırdır. Mən isə keçirəm özümə kiçik bir çay fasiləsi verməyə. Bu fincanı yeni ildə mənə rəfiqəm hədiyyə etmişdi. Burada ona da çox təşəkkürümü bildirirəm. Və sizdən isə bir xahişim var. Mənə dəstək olmaq üçün kanalıma abunə olub videolarımı bəyənməyi unutmayın. Ümid edirəm ki, bəyənərək izləyəcəyiniz bir video olar.